Salam hörmətli izləyicilər. Bugün yenə gəlmişik Gəncə mal bazarına. İstəyirəm bu dəfə quşçu bu toyuq bazarını çəkəm, göstərəm sizə. Bunda yeri dəyişiblər. Bilmirəm, bilənlər bilir, bilməyənlər də bilər. Bir 2 həftə bundan, 2-3 həftə bundan qabaq ucu dəyişiblər. Görüm hardan girirlər heç bura. Dəyəkdə bilmirəm yerini. Salam böyle şimdi. Töyük pazarına ha taraftan girin. Buradan giriş yok değil mi? Aa, olsa. Aa, bir cedir ha. Siz de bakın. Ne tür giriş. Bu da buradan giririk belə. Görək girə biləcəyikmi? Yəni nəzərinizə çatdırım ki, bura at bazarının yanı da deyirlər. Bura gəlib çıxmışıq. İndi göyərçinlərdən başlayaq görək. Nə çəkirik? Göğərçinlərin içi versiniz. Hansını istəyirsən, hər qiymətə göğərçinlər burada. Mən internet üçün çəkirəm ağsaqqalı, ona görə deyiləm, almıram, heç soruşuram yani. Klin, izləyicilər baxacaq, soruşuram. Hə, bax, mənim gözüm üstə bax görəm. Orada belə göğərçinlər var, bax, bax. Bunlar, bax, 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 bunlar 10 manat, ya bu 5 manat, nə bilim, bax, belə 3 manat, bax, belə, bax, belə. Hər qiymət. İstəyirsən ki, telefonumu denə, baxsın. Telefonumu istəyirsən, denə zəng edirəm. Hə, telefonum 050-560-68-35. Baxa bilər. Sənkilərdir qədər. Neçə versən? Rami! Qiymətlər 5-dən yuxarıya başlayır, Rami? Bunlar da sizinkilərdir. Orada da, hər qiymətdə var bacım. 5-dən yuxarıya kimi var. Bax, bu yeşinçin nəşələr nə içəyədir qəşir ki? 15 bu. Üstü 15 bu. Dostur, onu qiymət. İstəyirsən nömrəni denən. Evet, yaş yoxdur. Demirsən. Salam mələ üçün, pazar olsun. Neçə versiniz yuvartınları? Yani təxmini qiymətlər neçədir? 25-dən. İnternetə qoyuram, ona görə deyirəm. 25-dən başlayır, 5-ə çıxır. 25-dən aşağıya düşür, 5-ə kimi. Bunlar da sizinkilərdir. Telefon nömrəsi demək istəyirsən klientlərə? Nə danışdınız? Dayan abla. Sizinkidir? Neçə versiniz? Hə. 3-dən 4-dən. Klientlərə nömrə vermək istəyirsən? Telefon nömrəni demək istəyirsən? At satmıram mən. Satmırsan? Gedim aşağı dedim. İstəmirsən də klient. Heç olmaya pazarın pulu, setkanın pulu da. Çək bu bizlərə baxaq. Burada qəşək qırmızılar var. Salam mələküm, bunlar sizinkidir? Neçədir?
Her kıymete var. Kırdaşı kardeş, 7 manattan başlıyor. 7 manattan başlıyor. 7. 10 madan zattı. Yok, en daha 1 madan zattı. Çalka maya. Maya da içecek. Bir çay. Şey. Bir çay. Bunlar ne içeri? 5 muhattan var. 5 muhattan. Ha. Öyle muhattan yok. Öyle canza yok. Biz öyle sanırım. Canza da yok. Bir tane hareket yasak var. Salam, sizinki deyim mi? Ne parodalar zatı var mı böyle farklı parodalar zatı? Yoksa elə hamısı adi parodalar. Bak, şimdi de burada o kokoda. Geçek bir tanesi var kuyruklu. Ben kuyruklu bir tane çekim dana yakın. Allah mənim deyim. Kimin ne? Nere o kuyruklunu koy çekim dana idi? Böyle yakından iyi. Tutar, elinde saklayabilirsen, uçuşmazsan ki. Bu ne şey alıp çöldü? Bilmiyorum ne şey alıp. Alın böyle şu. Sizinkiler de ne şey verseniz? Elə vaxşı ofşu da bunlar neçəyə satılır? Qiymətlər tə, neçədən neçəyə? Neçədən başlayır? 5 bahtdan da var, 6-ya da var, 4-də də var, baxır kuşa da qədər. Allah bazar versin. Nömrəni demək istəyirsən, internetə qoy. Həm ağzını qoy, qədərdən səhəni keçirəkdir. Mənim özümü qaldı səhəni. Salam Ali. Nə varsan, nə var, nə quş tatsan indi? He. Baxdım, gözümə dəydi. Maraqlanırsan? Qılmaya tapa bilsəm, dəst qara qurmaq. Yox, yox, dəst qara qurmaq. Bunlar neçədir, qədər? Burada neçədir? Biri, bir dənəsi 20 manat. Bunlar nə parodadır belə? Bakıdır. Çünkü biz oluyoruz, oluyoruz. İş pazarı bax, ləxiləx. Təzə açılan bazarda göyərçin bazarı çoxdur. Göyərçin satanlar. Çoxdur. Qəşək göyərçinlər var göyərçin. Qaralar neçədir bunlar? Bitdi olur. Qaralar bunlar 50 manata deyirik, yəni şunu 50 manat eləmi? Ha, bunlar Rusiyadan gətirmişəm. Mən alverçi satıyorum. Mənim dostumdur, buna pay vermişəm, bir də saxlamasın. Şu Rostovdan gətirmişəm. Rostov. Özüm də pilotam. Yəni bura buna görə. Mən YouTube-a çəkib qoyuram. Sən belə məni, mən bütün Azərbaycan görəcək deyəndə indi quş saxlayırsan. Yox, indi o satan nömrəsini desin. Kreditlər sort. 10 il bunu alan oldu, olmadı. Adam nömrəni deyəndə, deyən bəlkə alan olmasın sizə görə. Nömrəsi var. Onu Karovka ilə özüm Rostovdan gətirmişdim. Deyən də, deyən. Samolyotu Krasnodardan gətirmişdim. Bir Voronejdən gətirmişdim. Nikolayevsk, ha? Nikolayevsk. Nikolayevsk. Adam ne babuşki? Nikolayevsk babuşki. Həmin Nikolayevsk paroda budur. Bunun elə başı kəpənək deyilər. Elə quyruğu, aya, bunlar lastikadır, değil mi? Lastikadır, yox, babuşki, kəpənək. Əsl adı bu Nikolayevsk babuşki gedir. Hə, təmiz şeylər zəbi. Hə, mənə də var, mənə də var. Bədrək satdı olan, balan da təmiz verir.
Yaxşı balıya da baxma. Özüm bunun erkəyini nəyə vurursan bu yerli uşaq özür verir. Harik edir. Mən vurmuşam ki, kırmızıya vurdum, gəstim qapqara, atdılar qurubdur. Ağa vurursan elə bir. Bax, bunların, mən gəstim üstləri oturaq. Mən Bakıdan aldım. Bunu kim gördü? Girdirmə çıxdı. Dedim, dəyən qo... Yollar bağlamamışdım mən bunu gətirəndə. Bunun dekar rəhlərdə var. Ha? Yahur, yahurlar var. Dekar da var, kırmızısı da olur bunun. Dost, bu aqsaqqal, qara. Aqsaqqal nömrəni denə. Bir sənə nömrə, deyəm də 051. 051. Hə, 991-0527. 051-991-0527. Coranboydur. Ha, istəyən olsa maraqlanacaq. Yani burada bəkində alındı. Alınsa məndə bunda yoxdur. Elə 2 dənə budur. Mən ayrı şey saxlamadım. Oldu. Ah, 2 dənə qalıb. Hə, yox elə qalıb. Elə 2 dənə idi. Bunlar 2 dənə deyil mi? Məndə ayrı saxlamadım. Allah bazar versin. Bunlar neçə alaqsa? Bunlar neçə? Quşlar. Sən çəkmirəm, quşlar çəkirəm. İnternetə qoyacağam. Ya bir dənə də ümumi abzor eləyək bu toyuq bazarından. Yəni bu dəfə iki təzə yekə aldı filan, xeyli iri bazardır. Sağ olun. Odur ananası. Rekom balası da budur. Hediye budur. Bekle yoga elçi. Gördüm getirip seçtim çıkarttım. Ağaç değil, ağaç değil buna. İki tane kuzumuz var, gelin göre. Keskin köş iki tane kuzu var. Neçə satsınız bunu? 60 manata. Bunu təsərrüf. Amma bu anasından ayrısa? Nə var? Anasından ana bala da verəm. Neçə? 20 manatdan ana bala. 20 manatdan. Tüncünü cəzə olmayacaq bunu cəzə. Sən qalsan. Sən nömrəni denə, qoy baxsınlar cəmi. Hörmətli izləyicilər, bax kim idisə izləyicilərdən hələb keçiləri haqqında soruşurdu. Bax, belə bir keçi var bazarda və sahibi də buradadır, Samux rayonundandır. Adınız nədir? Adım Rasim. Adı Rasimdir. Yəni istəyən olsa zəng edib maraqlana bilər. Nömrənizi deyin axı. 316-82-29 neçə ilədir? 055 ilə 382 316 2982 Allah xeyir versin.